Anam yataq xəstəsidir. İndi məni izləyə də bilmir. O, az xəbər verir ki, bu sözləri xalq artisti Könül Xasiyeva A TV telekanalında yayımlanan Nanəli, musiqili, əyləncəli proqramında qonaq olar­kən anasından söz açarkən deyib. Ağır xəstəlikdən əziyyət çəkən sənətkar müalicələrini Şəkildəki ata evində davam etdirdiyini bildirib. Meulit sağalan xəstəlik deyil. Ayağımı topuğa qədər hiss etmirəm. Xəstəlik dizimə qədər gəlsə, el arabasında gəzəcəm. Bundan dəhşətli dərəcədə qorxuram. Çünki bir dəfə bunu yaşamışam. İndi qayıdıb müalicəmi rayonda davam etdirəcəm. Oğlum Kazımın 12 yaşı var. Ona hələ heç nə edə bilməmişəm.